Ötən gün aktrisa Pərvin Abiyevanın 32 yaşı tamam olub. Qalanyus xəbər verir ki, aktrisa ailə üzvlərini, yaxınlarını və dostlarını bir araya yığaraq özünə təmtəraqlı ad günü keçirib. Abiyevanın doğum günü paytaxtın dəbdəbəli məkanlarından birində baş tutub. Gecənin aparıcısı Samir Bayramlı olub. Pərvinlə dostlarının əyləndiyi qonaqlıq maraqlı şovlarından yadda qalıb. Aktrisanın doğum gününə qatılan məşhurlar arasında xalq artisti Aygün Kazımova da olub. O Abiyevaya böyük qızıl gül buketi təqdim edərək onu ad günü münasibətindən təbrik edib. Qonaqlıq zamanı Abiyeva iki fərqli libasda olub. O dərin sinə dekalteli geyimləri ilə bütün diqqətləri üzərinə çəkməyi bacarıb. Qalanyus aktrisanın ad günündən olan görüntüləri təqdim edir.